Salam, bu saat olan xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Mehman Hüseynova azadlıq tələb edən 8 ictimai fəala hökm oxunub. ATƏT-in fəaliyyətdə olan sədri Azərbaycana gələcək. Müəllimlərin imtihanında biabırçı nəticə. İndi isə daha ətraflı. Nizami rayon məhkəməsi bloger Mehman Hüseynovun azad edilməsi tələbi ilə aksiya keçirdiklərinə görə saxlanılan 8 ictimai fəal haqda hökm çıxarıb. Onlardan 4-ünə inzibati həbs verilib, 4 nəfəri isə cərimə kəsilib. Nizami rayon məhkəməsi bloger Mehman Hüseynovun azad edilməsi tələbi ilə aksiya keçirdiklərinə görə saxlanılan 8 ictimai fəal haqqında hökm çıxarıb. Hakim Mətanət Hacıyevanın sədirliyi ilə keçirilən prosesdə Səxavət Nəbiyev 20, Kanal 13-ün əməkdaşı Nurlan Qəhrəmanlı və Elimxan Ağayev 21, Əfqan Sadıqov 22 sutka inzibati cəza alıblar. Bundan başqa Mətanət Mahmur Rızayeva, Pərvin Abışova 300 manat, Fərid Abdinov 400 manat cərimə olunublar. Hakim Babək Qasımovun sədirlik etdiyi iclasda Fatimə Mövlanlı 300 manat cərimə edilib. Aksiya yanvarın 3-ündə Bakının Neftçilər metrostansiyasının çıxışında keçirilib. Aksiya iştirakçılarından 20 nəfər yaxını polis tərəfindən saxlansalar da, sonradan onların bir hissəsi sərbəst buraxılıb. Həbs müddətinin bitməsinə 2 ay qalmış Mehman Hüseynova qarşı yeni ittihamlar irəli sürülüb. Penitensiar xidmətin mətbuat xidmətinin yaydığı məlumatda əsasən dekabrın 26-sında 14 saylı cəza çəkmə müəssisəsində insident yaşanıb. Məlumata görə bloger müəssisənin rejim nəzarət şöbəsinin böyük inspektoru ədliyyə leytinantı Əli Ələdinoğlu Abdulovun qanuni tələblərinə tabi olmayaraq ona qarşı zor tətbiq edib, fiziki müqavimət göstərərək sonuncuya bədən xəsarəti yetirib. Xidməti otaqda olan əşyaları dağıdaraq sındırıb. Məlumatda bildirilir ki, Mehman Hüseynovun üzərində axtarış aparılan zamanı saxlanılması qadağan olan 461 manat məbləğinə pul aşkar edilərək götürülüb. Faktla bağlı Cinayət Məcəlləsinin 317.2-ci maddəsi ilə cinayət işi başlandığı bildirilir. Bu maddə 5 ildən 7 ilədək azadlıqdan məhrum etmə cəzasını nəzərdə tutur. 300 manat cərimə təyin elədi. Təbii ki, bundan apellyasiya şikayəti verəcəm. Çünki haqsız yerə məni həbs eləyib gətirmişdilər bura. Yəni, mən özümü təqsirli bilmirəm. Dünən də qeyd elədim. Yəni, mən əgər biz bunların dediyi ilə isə əgər biz müstəqil, azad, demokratik ölkədə yaşayırsa, təbii ki, bu belə deyil. Belə olsaydı, məni həbs eləyib bura gətirməzdilər. Yaşasaydıq, yəni, bu olmayacaqdı. Belə bir, mən heç bir günahım yox idi. Mən özümü günahkar bilmirəm, dünən də qeyd elədim. Mən özümü günahkar bilmirəm. Hətta imza eləməkdə imtina elədim. Mən polis idarəsində imza eləməkdə imtina elədim ki, mən bu maddə ilə, 513.2 maddəsi ilə özümü günahkar bilmirəm. Qanunsuz yerə mən... Mehman Hüseynov 7-8 gündə orada aclıq aksiyası keçirdir. Mən buna etiraz elədim. Vətəndaş olaraq mənim etiraz eləmək hüququm var. Mənim müstəqil şəkildə fikrimi bilmək hüququm var. Mən bunu hüquqlarımdan istifadə elədim. Bunlar da mənim o hüquqlarımı əlimdən alıb məhdudlaşdırıb, mənə həbs eləyib gətirdilər. 300 manat da bu günləri cərimə. Səxavət bəy idi, 20 sutka verdilər. Səhv eləmirəm ki, Nurlan 25 sutka. Nurlan Kanal 13-ü əməkdaşı, bəli. Ona deyəsən 25 sutka verdilər. Yəni, mən aksiyada tutulmadım. Sadəcə biz açıqlama alarkən bizi qəflətən hücum çəkdi polislər. Oradan dartıb saldılar. Yəni bir çox şahidlər də var ki, saldılar 24-cü polis şöbəsinə. Yəni 300 manat cərimə kəsiblər. Mən buna razı deyiləm, apellyasiyaya müraciət eləyəcəm. Orada da qeyd elədim ki, yəni qəbul eləmirəm. Mənə qoyulan ittihamları qəbul eləmirəm. Vəkiliniz var idi mi? Vəkilim var idi, bəli. Abuşov vəkilliyi gedirdi. O da, yəni, belə deyək də, özləri necə istədilər, elə qərar çıxartdılar. Elə əvvəlcədən qərar yazılmışdı. Polislər iştirak elədilər mi məhkəmədə? Polislər, bəli, iki polis iştirak elədi, hansı ki, üzlərini heç görməmişdim. Hansı ki, mən orada, belə deyim də, döydülər pləkənin üstündə, saldılar şöbəyə. Heç onda mən o polisləri görməmişdim. Bir-birlərinə zidd olan ifadələr verdilər polislər. Elə orada hakim də qeyd elədi, amma buna baxmayaraq yenə də öz bildikləri qərarı çıxartdılar. Xəsarət aldığınızı qeyd elədiniz? Qeyd elədim. 2 dəfə orada üstümə təcili yardım gəlib. 24-cü polis bölməsinin rəisi icazə vermədi. Mənə tibbi müdaxilə olunmasına şahidlər də var orada. Heç bir tibbi müdaxiləyə icazə verilmədi. 24-cü polis bölməsinin rəisindən şikayət verəcəm. Öz hüququmu təmin eləmək üçün.
həkimə getmək imkanınız olub, yoxsa bundan sonra? Yox, bundan sonra gedəcəm, çünki qızım evdə tək idi, özü stres yaşamışdı, tək qoymuşdum övladım evdə. Ona görə getmək imkanım olmadı, səhər-səhərdə ancaq bu işlərlə məşğulam. Vəkillə təmin eləmişdilər. Vəkillə təmin eləmişdilər, bəli. Vəkil xidmətindən razı qaldınmı ya? Vəkilin xidməti olmadı da razı qalmaq üçün. Yəni mən elə özüm müdafiə elədim, özüm çıxış elədim. Ehtiyac da yox idi çox vəkil orada. Sadəcə bir necə deyim, simvolik olaraq iştirak eləməlidir ki, məhkəmə tamaşası qurulsun. Amerika Birləşmiş Ştatları Senatı yanvarın 3-də Eril Lisenbergin Azərbaycandakı səfiri postuna namizədliyini təsdiqlədi. Gözlənilir ki, yeni səfir yaxın 10 gündə diplomatik missiyasına başlayacaq. Amerika Birləşmiş Ştatları Senatı yanvarın 3-də Eril Lisenbergin Azərbaycandakı səfiri postuna namizədliyini təsdiqləyib. ABŞ-ın Azərbaycandakı sabiq səfiri Robert Sekuda 9 ay əvvəl Bakını tərk edib. Xatırladaq ki, indiyə kimi ABŞ hökumətinin Azərbaycanda 10 səfiri olub. Eril Lisenberger ötən ilin yanvarında Dövlət Departamentinin Hərbi Siyasi Məsələlər üzrə Bürosunun baş müşaviri təyin edilib. Həmin vəzifədə Lisenberger büronun idarə edilməsinin bütün aspektlərinə rəhbərlik edib. Dövlət katibinin köməkçisinin birinci müavini yerində olmadıqda Lisenberger onun səlahiyyətlərini icra edib. Lisenberger uzun müddətdir diplomatik xidmətdə işləyir və nazir müşaviri ali diplomatik rütbəsinə malikdir. Lisenberger bundan əvvəl ABŞ-ın NATO-dakı missiyasının rəhbərinin müavini olub. Serbiya, Qırğızstandakı səfirliklərdə işləyib, NATO-nun Əfqanistandakı baş mülki nümayəndəsinin müavini olub. Habelə ABŞ-ın Avropa İttifaqındakı missiyasında Qazaxıstan, Balqaristan və Əlcəzairdəki səfirliklərdə Fransanın Marsiya şəhərindəki ABŞ konsulluğunda işləyib, fransız, rus, balqar və serb-xarvat dillərini bilir. Lisenberger bir müddət əvvəl öz çıxışında bəyan edib ki, Birləşmiş Ştatlar qanunun aliliyi, şəffaflıq və insan hüquqlarının qorunması vasitəsilə Azərbaycan demokratik və açıq iqtisadi prinsiplərin irəliləməsində sıx əməkdaşlığı davam etdirməlidir. Lisenberger deyib ki, səfir postunda iki tərəfli əməkdaşlığın genişlənməsi üçün Amerika firmalarının mövqeyinin möhkəmlənməsinə çalışacaq. O həmçinin vəd edib ki, qarşılıqlı hörmət əsasında Azərbaycanla bu məsələlərlə bağlı etibarlı dialoqun inkişafı üçün öz təcrübəsindən istifadə edəcək. Yeni səfirin yaxın 10 gündə Bakıya gələcəyi gözlənilir. ATƏT-in fəaliyyətdə olan sədri Slovakiyanın Xarici İşlər Naziri Miroslav Lajçak Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasına dair müzakirələr aparmaq üçün Azərbaycana və Ermənistana səfər etməyi planlaşdırır. ATƏT-in regiona səfəri fevral ayının ortalarına planlaşdırılıb. Xatırladaq ki, Slovakiyanın ATƏT-ə sədrlik dövründə əsas prioritetləri regionda həlli uzadılmış münaqişələrin nizamlanması və təşkilat məkanında münaqişələrin qarşısının alınmasına dəstək vermək olacaq. Daha əvvəldə bildirilirdi ki, Slovakiya ATƏT-ə sədrliyi dövründə Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasında fəal iştirak etmək niyyətindədir. 2018-ci ildə Azərbaycanın təhlükəsizlik və müdafiə sektorunda ən azı 37 hərbi qulluqçu ölüb. Bunlardan 6 nəfəri döyüş, 31 nəfəri isə qeyri-döyüş itkisi, 32 nəfəri Müdafiə Nazirliyinin, 3 nəfər Dövlət Sərhəd Xidmətinin, 1 nəfər Daxili Qoşunların, 1 nəfər Hərbi Prokurorluğun hərbi qulluqçuları olublar. Bu barədə Xəzər Hərbi Tədqiqatlar İnstitutu məlumat yayıb. Xəzər Hərbi Tədqiqatlar İnstitutu məlumatında deyilir ki, silahlı qüvvələrin 6 hərbi qulluqçusu cəbhə xəttində Ermənistan tərəfinin açdığı atəş nəticəsində həlak olub. Bundan başqa 5 hərbiçi xəstəlik nəticəsində 4 nəfər isə bədbəxt hadisədən dünyasını dəyişib. 8 nəfər naməlum hadisə səbəbindən 4 nəfər əskər yoldaşının açdığı atəş nəticəsində 6 nəfər avtoqəzadan 2 nəfər mina partlamasından dünyasını dəyişib. Bundan başqa, 2 hərbiçi intihar edib. İnstitutun bildirdiyinə görə, ölənlərdən 3 nəfəri müddətdən artıq hərbi xidmət keçən hərbi qulluqçu 25 nəfəri əskər, 4 nəfəri gizir, 5 nəfəri zabit olub. Bunlardan 32 nəfəri Müdafiə Nazirliyinin, 3 nəfər Dövlət Sərhəd Xidmətinin, 1 nəfər Daxili Qoşunların, 1 nəfər Hərbi Prokurorluğun hərbi qulluqçuları olublar. Müdafiə Nazirliyi ona aid olan 32 ölüm hadisəsinin 20-si barədə hər hansı açıqlama verməyib. Məlumata görə, ötən dövrdə ümumilikdə 21 hərbi qulluqçu yaralanıb. 1 nəfər mina partlayışından, 11 nəfər avtomobil qəzasından, 1 nəfər erməni tərəfindən açılan güllədən, 1 nəfər mülki şəxs tərəfindən bıçaqlanmadan, 1 nəfər əskər yoldaşı tərəfindən xəsarət alıb. Digər əskər isə sərhəd pozucuları ilə qarşı durmada yaralanıb. Başqa bir nəfər ciddi xəstəlik səbəbindən xəstəxanaya yerləşdirilib, 4 nəfər bədbəxt hadisə nəticəsində xəsarət alıb.
İnstitut məlumatına deyilir ki, 2018-ci ildə 3 nəfər mülki şəxs minaya düşərək ciddi xəsarət alıb. Bir nəfər erməni tərəfinin açdığı atəş nəticəsində xəsarət alıb. Ötən il Azərbaycan hərbiçiləri Azərbaycan-Ermənistan dövlət sərhədinin Qazax rayonu istiqamətində bir nəfər Ermənistan vətəndaşını saxlayıblar. Xəzər Hərbi Tədqiqatlar İnstitutu xatırladıb ki, 2017-ci ildə Azərbaycanın təhlükəsizlik və müdafiə sektorunda ən azı 59 hərbi qulluqçu dünyasını dəyişib. Dünyasını dəyişənlərin 19 nəfəri döyüş, 40 nəfəri isə qeyri-döyüş itkisi idi. Riyaziyyat müəllimlərinin 99%-i, kimya müəllimlərinin 95%-i, fizika müəllimlərinin 94%-i, informatika müəllimlərinin 90%-i, biologiya müəllimlərinin isə 49%-i test suallarının yarıdan çoxunu düzgün cavablandırmayıb. Bunu ekspert Qubat İbadoğlu sosial şəbəkədə yazıb. Ötən gün müəllimlər üçün keçirilən imtahanın nəticələri heç də ürək açan olmayıb. Belə ki, nəticələr aşağıdakı kimidir. Biologiya fənni üzrə sualların yarıdan çoxunun düzgün cavablandıranlar cəmi 51% təşkil edir. İmtahanda iştirak edən 221 nəfərdən 112 nəfəri təqdim edilən 25 sualın 50%-dən çoxuna doğru cavab verib. Yəni, iştirakçıların 51%-i təqdim edilən sualların yarıdan çoxuna doğru cavab verib və ən yüksək göstərici isə 90% olur. İnformatika fənni üzrə sualların yarıdan çoxu düzgün cavablandıranlar cəmi 10% təşkil edir. İmtahanda iştirak edən 129 nəfərdən 13 nəfəri təqdim edilən 20 sualın 50%-dən çoxuna doğru cavab verib. Yəni, iştirakçıların 10%-i təqdim edilən sualların yarısından çoxunu doğru cavab verib və ən yüksək nəticə isə 83% olub. Fizika fənni üzrə sualların yarıdan çoxunu düzgün cavablandıranlar 6% təşkil edib. İmtahanda iştirak edən 180 nəfərdən 11-i təqdim edilən 25 sualın 50%-dən çoxuna doğru cavab verib. Yəni, iştirakçıların 6%-i təqdim edilən sualların yarıdan çoxuna doğru cavab verib və ən yüksək göstərici 95 olub. Kimya fənni üzrə sualların yarıdan çoxunu düzgün cavablandıranlar cəmi 5% olub. İmtahanda iştirak edən 201 nəfərdən 11 nəfəri təqdim edilən 30 sualın 50%-dən çoxuna doğru cavab verib. Yəni, iştirakçıların 5%-i təqdim edilən sualların yarısından çoxunu cavablandırıb və ən yüksək göstərici 62% olub. Riyaziyyat fənni üzrə sualların yarıdan çoxunu düzgün cavablandıranlar isə cəmi 1% olub. İmtahanda iştirak edən 405 nəfərdən 4 nəfəri təqdim edilən 25 sualın 50%-dən çoxuna doğru cavab verib. Yəni, iştirakçıların 1%-i təqdim edilən sualların yarısından çoxuna doğru cavab verib və ən yüksək göstərici cəmi 63% olub. Bugün Gəncə Ağır Cinayətlər Məhkəməsində Gəncə hadisələri ilə bağlı həbs edilən 11 nəfərin cinayət işi üzrə məhkəmə iclası baş tutub. Onların 10 il aksiyasında iştirakda ittiham olunduğu deyilir. Hakim Faiq Mahmudovun sədrliyi ilə keçirilən hazırlıq iclasının saat 2-də başlayacağı bildirilmişdi. Bugün Gəncə Ağır Cinayətlər Məhkəməsində Gəncə hadisələri ilə bağlı həbs edilən 11 nəfərin cinayət işi üzrə məhkəmə iclası baş tutub. Onların 10 iyul aksiyasında iştirakda ittiham olunduğu deyilir. Hakim Faiq Mahmudovun sədrliyi ilə keçiriləcək hazırlıq iclasının saat 14:00-da başlayacağı bildirilmişdir. Cinayət içində 17 zərər çəkmiş var. Hakim Məmməd Bağırovun icraatlarına verilən məhkəmədə isə 8 nəfər şəxs Cabir Əzizov, Gülmirzə Nurzadə, Riya Nurizadə, Fikrət Mirzəliyev, Eynrus Hacıyev, Səbuhi Rəcəbov, Elman Quliyev və Sabir Əzizov ittiham olunurlar. Məhkəmənin hazırlıq iclasının vaxtı hələ açıqlanmayıb. Gəncə hadisələri ilə bağlı həbs edilən 11 nəfər şəxsin məhkəməsi isə Dadaş İmanovun icraatına verilib. Bir neçə maddə ilə ittiham edilən Kamal Quliyev, Raul Süleymanov, Ülvi Həsənov, Vüqar Allahverdiyev, Samir İbrahimov, Əli Rzaev, Rauf Qurbanzadə, Mireşkin Seyidov, Kamal Məmməd Tağıyev, Xəyal Qafarov və Qadir Hüseynovun cinayət işi üzrə məhkəmənin hazırlıq iclası yanvarın 10-una təyin edilib. Xatırladaq ki, iyulun 3-də saat 20:30-da Gəncə Şəhər İcra Hakimiyyətinin inzibati binasının qarşısında icra başçısı Elmar Vəliyevə silahlı hücum edilib. Cinayəti törətmiş 1983-cü il təvəllüdlü Yunis Səfərov dərhal saxlanılıb və hadisə yerində olan polis əməkdaşları tərəfindən tərk silah edilib.
10 iyulda isə Gəncədə 150-200 nəfərdən ibarət olan dini radikallar qrupunun tərəfindən təşkil edilmiş qarışıqlıq zamanı qiyamçıların əllərindən 2 polis zabiti, Gəncə Baş Polis İdarəsinin rəis müavini, balkovnik İlqar Balakişiyev və Gəncənin Nizami Rayon Polis İdarəsinin rəis müavini, balkovnik leytenant Səməd Abbasov həlak olublar. Bu saat olan xəbərlər bu qədər. Sağ olun.